ki, bu günləri ölkə başçısı prezident İlham Əliyev Daşkəsənə yeni icra başçısı təyin edibdir, sərəncam imzalayıb və qeyd etdiyimiz kimi prezident İlham Əliyevin sərəncamı ilə Orxan Abbasov Daşkəsən rayon icra hakimiyyətinin başçısı təyin olunub. O əvvəllər Elm və Təhsil Nazirliyində müxtəlif vəzifələrdə çalışıb. Orxan Abbasov bu təyinatda məktəbə qədər və ümumi təhsil üzrə dövlət agentliyində direktor müavini vəzifəsində işləyib. O bu vəzifəyə 2023-cü ilin oktyabrında təyin olunub. Yəni təhsil məktəbə qədər və ümumi təhsil üzrə dövlət agentliyində direktor müavini vəzifəsində o zaman işləyibdir. Yeni icra başçısı ilə bağlı dostlar maraqlı bir açıqlama var. Əhəd Abiyev maraqlı bir açıqlama verib. Bilirsiniz ki, bundan qabaq Əhəd Abiyev idi orada icra başçısı. Əhəd Abiyev deyir ki, onu çox yaxşı tanıyıram, gedib görüşəcəyəm. Yeni icra başçısı haqqında fikirlərini deyir. Xəbər verdiyim kimi, Prezident İlham Əliyev Orxan Abbasovun Daşkəsən rayon icra hakimiyyətinin başçısı təyin etməsi ilə bağlı sərəncam imzalayıb. Bu təyinatla bağlı Bakposta fikirlərini açıqlayan Daşkəsən rayon icra hakimiyyətinin sabiq icra başçısı Əhəd Abiyev Orxan Abbasovla tanış olduğunu bildirir. Orxan müəllimi çox yaxşı tanıyıram, ona böyük hörmətim var. O təhsil, sonra isə iqtisadiyyat sahəsində çalışıb. Gənc, təcrübəli, savadlı və bacarıqlı adamdır. Ona yeni sahəsində uğurlar arzu edirəm. Çox gözəl yerində olan kadrdır, deyə sabiq icra başçısı vurgulayıb. Əhəd Abiyev Daşkəsənə gedib Orxan Abbasovla görüşəcəyini də deyib. İşdən çıxandan sonra Daşkəsənə getməmişəm. İndi Orxan müəllim gəlib gedib görüşüb, təbrik edərəm. Orxan işgüzar kadrdır, deyə Əhəd Abiyev bildirib. Və dostlar, digər bir sərəncam da var. Həmin sərəncamı da diqqət sizə çatdıram. Səyyad Aran və Səyavuş Heydarov vəzifədən azad edildi. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin müavini vəzifəsindən azad edilib. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini Səyyad Aran və sədr müavini Səyavuş Heydarov Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə vəzifələrindən azad olublar. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin media və kommunikasiya şöbəsindən məlumatı APA-ya təsdiqləyiblər və hər iki şəxs, yəni ki, bilirsiniz, Səyyad Aran, yəni Salahlı, 15 yanvar 1952-ci ildə İmişli rayonunda anadan olub və Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsində Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib, Filologiya Elmləri üzrə Fəlsəfə doktorudur və Türkiyə Respublikası İstanbul şəhərində Azərbaycan Respublikasının baş konsulu olubdur. Digər Siyavuş şəxs, Siyavuş Heydarov 1957-ci ildə Azərbaycan Respublikasının Şəmkir rayonunda anadan olub. Əvvəllər 82-85-ci ildə Xəzər Dəniz Cəmçilik Komsomol Komitəsində təlimatçı, katib, müavin işləyibdir. Din və Qlobal Təhlükəsi kitabının müəllifidir, ailəlidir, iki övladı var. Davam edirəm dostlar. Və əziz dostlar, dəyərli tamaşaçılar, bir daha təkrar edirəm. Sərdar Cəlaloğlu-dan çox maraqlı, sensasiyalı bir açıqlama var. Deyir ki, kimlər təyin olunacaqsa biz həmin şəxsləri tanıyırıq. Daha doğrusu, deputat seçiləcək şəxslərin siyahısı bizdə var. Ciddi bir dəyişiklik gözlənmir. Maraqlı bir açıqlama. Dostlar, ilk öncə deyək ki, artıq bir neçə dəfədir və bugün də mətbuata sızdırılıb. Yeni vitse-spiker Fazil Mustafanın olması, yəni Fazil Mustafa vitse-spiker olacaq, belə bir açıqlamalar var. Hər halda, dostlar, bu mövzu ilə bağlı Fazil Mustafa özü də açıqlama verib, münasibət bildirib. O, bundan əvvəlki verilişlərdə bu barədə danışmışam, amma yenə də yəqin ki, o mövzuya toxunarıq.
Demək, dostlar, Fəzahil İbrahimlinin vitse-spiker postu veriləcək Fazil Mustafaya. Belə bir açıqlama var. 1 sentyabr parlament seçkilərinə vaxt azaldıqca kimlərin deputat olub-olmamacağına dair müzakirələr davam etdirilir. Qeyd edək ki, hələ bir neçə müddət əvvəl Gülünsəsi İnfo parlamentin 3 dəfə deputat olmuş təmsilçilərinin daha mandat sahibi olmayacağını yazıb əldə etdiyimiz növbəti məlumat parlamentin yeni vitse-spikerinin kimliyi ilə bağlıdır. Belə ki, növbəti parlamentdə vitse-spiker Fəzail İbrahimin postunun Böyük Quruluş Partiyasının lideri Fazil Mustafaya veriləcəyi bildirilir. Qeyd edək ki, VHP siyasi ilə deputat olan Fəzail İbrahimli digər siyasi partiya təmsilçisi olduğu üçün bu posta gətirilmişdi. Mənbəmizin sözlərinə görə sayt yazır, hökumət parlament rəhbərliyində siyasi partiyalardan bu dəfə Fazil Mustafanı görmək istəyir. Fəzail İbrahimliyə gəlincə mənbəmiz qeyd edir ki, onun hətta deputat olması belə sual altındadır. Və deputatlığa namizədlərdən söz düşmüşkən, bu gündə yeni açıqlamalar var dostlar. Onu da diqqətə çatdıracağım. Amma dostlar, vitse spiker postuna adı namizəd adlandırılan Fazil Mustafa mətbuatı açıqlamasında bildirdi ki, ola bilər belə informasiyaların yayılması gözlənilən, amma mən ən çox özümü fikir adamı kimi görürəm və insanları cəhalətdən çıxartmaq üçün marifləndirmə aparıram, təbliğat aparıram. Yəni, mən vəzifə haqqında düşünmürəm. Yəni, ən böyük vəzifəm, yəni, belə deyək də, insanları marifləndirib cəhalətdən, avamlıqdan çıxartmağı özünə böyük bir vəzifə sayır. Yəni, ən böyük vəzifə vitse-spiker, nəlim, hər hansısa bir vəzifə bir tərəfə qalsın, marifləndirmə bir tərəfə, o, daha doğrusu Fazil Mustafa deyir ki, mən marifləndirmə işindən zövq alıram. Və dəvələr də bu barada açıqlamaları olubdur. Bilirsiniz ki, insanların cəhalətdən çıxmasından ötürü hətta qalmaqallı belə açıqlamalar səsləndirməkdən də çəkinməyib. Yenidən qayıdırıq seçkilərlə bağlı dostlar. Deputat olmaq istəyən 261 nəfər müraciəti təsdiqlənib. Bu barada Məzahir Pənahovun açıqlaması var. 431 nəfər müraciət edib. Bunu Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında MSK sədri Məzahir Pənahov qeyd edib. O bildirib ki, onlardan 261 nəfərin müraciəti təsdiqlənib, 213-nə imza vərəqələri verib və 9 nəfəri imza vərəqlərini dolduraraq geri qaytarılıb. Davam edirik dostlar, davam edirik və Sərdar Cəlaloğlu ilə bağlı açıqlamaları ilə bağlı. Hörmətli izləyicilər, kanalda olanlar, çox xahiş edirəm, hərəniz bir dəfə bəyənmə işarəsi verin və abunə olmayanlar da abunə olsun.